Paytaxtaşırın Naxçıvan şəhərindəki Heydər Əliyev Sarayının qapıları sənətsevərlərin, sənətə, əl işlərinə dəyər verənlərin üzünə açılır. Muncuqlar, mirvarilər, rəngli daşqaşdan hazırlanmış əl işləri, göz oxşayan rəsimlər, müxtəlif ölçülərdə toxunmuş xalçalar və daha nələr nələr. Sərgi çox maraqlıdır. Yəni, müxtəlif işləri, nümunələr var. Burada mənim ən çox diqqətimi çəkənlər isə təbii daşlardan hazırlanmış bijuteriyalar və tablolardır. Burada bir çox qadınların əl işi vardır və bu sərgi bizim üçün çox vacib sərgilərdən biridir. Çünki qadınlar əl işlərini burada nümayiş etdirir.